Şəhid Elməddin Yusipov Mahiroğlu 1995-ci il 28 apreldə Bərdə rayonunun Mirzalıbəyli kəndində anadan olub. İlkin təhsilini öz kəndində yerləşən Şəhid Əsman İsmailov adına məktəbdə alıb. Həvaskar şəkildə idmanla məşğul olardı. Texniki peşə məktəbini bitirmiş Elməddin olduqca bacarıqlı biri idi. Xarab olan əşyaları ustalıqla təmir edərdi. Mehriban, mülayim, qayğıkeş, gülərüz, ailəcanlı, mərd, qorxmaz və xeyirxah biri idi. Onun ən böyük arzusu həmkəndlilərinin həyatını rahatlaşdırmaq, quyular qazdırmaq və körpü salmaq olub. 18 yaşı tamam olan Elməddin 2013-cü ildə əskərliyə yollanıb. Hərbi xidmətini başa vurduqdan sonra kənd təsərrüfatı ilə məşğul olmağa başlamışdı. Olduqca zəhmətkeş biri olan Elməddin gecə-gündüz demədən işləyib öz halal dolanışığını təmin edərdi. Şəhid milli qəhrəman Mübariz İbrahimov və general Polad Haşimov onun rəğbət bəslədiyi şəxsiyyətlər olublar. O, Tovuz döyüşlərindən sonra adını könüllülər sırasına yazdırmışdı. 2020-ci il 21 sentyabrda hərbi təlimlərə cəlb edilib. 27 sentyabrdan isə 2-ci Qarabağ müharibəsinə qatılmışdı. Tərtər və Suqovuşan uğrundakı döyüşlərdə iştirak edib. 30 oktyabr tarixində Murov yüksəkliyi istimamətində vuruşarkən şəhadət zirvəsinə ucalıb. Şəhidin nəşi 2 noyabrda Mirzalıbəyli kənd məzarlığında torpağa tapşırılıb. Vətən uğrunda, Suqovuşanın azad olunmasına görə və cəsur döyüşçü medalları, həmçinin 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Subay idi, ruhu şad olsun.